Baxmut və Avdiyevka. Məhz bu istiqamətlərdə Rusiya qoşunlarının hücum əməliyyatları səngimir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının yaydığı məlumata görə son 24 saat ərzində Rusiya ordusunun 58 hücumu dəf edilib. Baxmut və Marinka uğrunda qızğın döyüşlər gedir. Baxmuta gəlincə, Rusiya qoşunları hələlik şəhəri mühasirəyə ala bilməyiblər. Bu barədə Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutundan bildirilib. Rusiyanın Müdafiə Nazirliyinin yaydığı məlumatda isə Ukraynaya məxsus canlı qüvvə və hərbi texnikanın cəmləşdiyi 136 ərazi vurulub.